Biz Xocalı şəhərindəyik və durduğumuz bu yol isə Xocalı Əsgəran Ağdam yoludur. 1992-ci il fevralın 25-dən 26-dan keçən gecə Xocalı soyqırımı törədilərkən əhalinin əksər hissəsi gördüyünüz bax bu dağlıq ərazi ilə Ağdam istiqamətinə, Əsgəran istiqamətinə getməyə çalışıblar. Hətta erməni ordusu sonradan burada güya sülh dəhlizi olması haqqında məlumat verir. Lakin əslində isə heç bir dəhliz yaradılmamışdı və buradan keçən belə deyək, soydaşlarımızın da həm əsir götürülməsi, həm öldürülməsi də həyata keçirilibdi. Hətta bir neçə gün bundan qabaq elə Xocalıda tikinti quruculuq işləri aparılarkən yenə Xocalı qurbanlarının belə deyək, öldürülüb bastırıldığı yerdə aşkar olundu və bildirmək istəyirəm ki, həmin vaxtı Xocalıda 3000-dən çox əhali yaşayırdı ki, onların 1275 nəfəri əsir götürüldü və əsir götürülənlərin də 250 nəfərindən çoxun taliyyə haqqında məlumat verilmədi və nisbətən əvvəlki dövrlərə baxanda, əvvəlki illərə baxanda bunu demək olar ki, nisbətən həmin o Xocalı şəhidlərinin ruhu biraz dinclik tapıb, o mənada ki, artıq bu yerlər azaddır və bu yerlərdə artıq Azərbaycanın nəzarətindədir və inanırıq ki, digər azad edilmiş ərazilərdəki digər yaşayış məntəqələri kimi Xocalı şəhəri də yenidən qurulacaq. Lakin biz heç vaxtı Xocalının mülkü və hərbi şəhidlərinin xatirəsini unutmayacağıq və heç vaxtda bir daha yəqin ki, Azərbaycan öz torpaqlarının hansısa formada işğalı ilə heç vaxtı rastlaşmayacaq. Çünki bugün əvvəlki illərdən fərqli olaraq, əvvəlki dövrlərdən fərqli olaraq güclü Azərbaycan ordusu var və Azərbaycan ordusu öz gücünü həm 44 günlük vətən müharibəsində, həm də lokal əməliyyatlarda da bir daha göstərdi.